Bilirsiniz necə olubdu. Akşam işdən evə gəldim, otdum bir çay içdim. Gördüm bizim bu başnazir Zöhrab başı batmışan zəngilər ki, bəs ordu üsyana qalxır. Mən də dedim, sənin başın xarabdır. 3-4 saat bundan qabaq televizor İlham Əliyev çıxış eləyəndə demədi ki, Ermənistanda ordu yoxdur. Dedi, hə, düz deyirsən, iş yadıma düşmür. Bu ordu üsyana da qalxır söhbəti, bilirsiniz nətər olub? Deməli, bizim... Yox, bizim siyandan aşağıda bir dərə batalyonumuz var imiş. Sonra ora söhə qoymuş. Deyiblər ki, bəs batalyonu qaldırır siyana. Yəni, ordu qalxır siyana. Bizim də bu başı batmışlar, bu ordu qalxır siyana de, belə başa düşmüyüklər. Deyilə bilirlər, ordu qalxır siyana. Bak, belə olur söhbət. Siz da görürsünüz ki, ordu siyana qalxa bilməyibdir. Yəni, yalan söhbətdir, yalan məlumatdır. Belə şeylərə inanmayın.